ABŞ qüvvələri İranın İlam şəhərinə zərbələr endirib. İranın Ali rəhbərinin hərbi bürosunun sədri təyin edilmiş Əbu Əl-Qasim Babiyan öldürülüb. Bu barədə İsrail Müdafiə naziri İsrail Katz deyib. Bildirilib ki, o bu vəzifəyə sələfinin İsrailin müharibənin ilk günündəki zərbəsi zamanı öldürüldükdən sonra gətirilmişdi. Ukrayna ordusu Donetsk vilayətində Rusiya ordusuna məxsus PUA ambara zərbələr endirib. Bu barədə Ukrayna mətbuatı məlumat yayıb. Məlumata görə zərbələr nəticəsində Donetsk aeroportu yaxınlığındakı Toçmaş zavodunun ərazisində yerləşən Geran 2 PUA-larının ambarı məhv edilib. Qeyd olunub ki, Ukrayna zərbələr zamanı Atak MS və Storm raketlərindən istifadə edib. Aerokosmik qüvvələrimiz bu gecədən etibarən hücum əməliyyatlarını gücləndirəcək. Əməliyyat imkanlarında əhəmiyyətli bir artım olacaq. Bu barədə Sepahın yaydığı bəyanatda qeyd olunub. Trump və Ağ Evin vəhşiliyinə qarşı çıxmaq üçün dron əməliyyatlarının həcmini 20%-ə qədər artıracaq. Ultra ağır və strateji raketlərin istifadəsi də 2 qat artacaq. Bu gecə ağır zərbə gecəsi olacaq. Bəyanatda qeyd olunub. ABŞ və İsrailin hücumları başlayandan bəri İranda 1205 mülki şəxs həlak olub. Bu barədə ABŞ-nin İnsan Hüquqlarının Müdafiəsi Agentliyi məlumat yayıb. Ölənlərin 194-ü uşaqdır. Məlumata qeyd olunub. Agentlik bildirib ki, bu ötən ilin yayında baş verən 12 günlük müharibə zamanı ölənlərin sayından çoxdur. İran İsrailin paytaxtı Təl-Əviv şəhərinə raket zərbəsi endirib. Bu barədə İsrail mətbuatı məlumat yayıb. Zərbələr nəticəsində azı 6 nəfər yaralanıb. Yaralılardan birinin vəziyyətinin ağır olduğu qeyd edilir. Qeyd olunub ki, İrana məxsus Klaser tipli raket Təl-Əvivdə 16 müxtəlif nöqtəyə düşüb. ABŞ və İsrail İranın Nəcəf-Abad şəhərinə raket zərbəsi endirib. Məlumata görə şəhərə ilk raket hücumundan sonra xilas edicilər və sakinlər dağıntılar altında qalanları xilas etməyə çalışıb və bu zaman ikinci hücum baş verib. Zərbələr nəticəsində 20 nəfər həlak olub, 50 nəfər yaralanıb. İranın ABŞ və İsrailə qarşı azı 6 ay ərzində intensiv hərbi əməliyyatlar aparmaq üçün kifayət qədər arsenal və resursları var. Bunu Sepahın rəsmi nümayəndəsi Əli Məhəmməd Nayni deyib. Ballistik raketlər, pilotsuz uçuş aparatları və hücum gəmilərini əhatə edən arsenal geniş miqyaslı və uzun müddətli müharibə üçün nəzərdə tutulub. ABŞ və İsrailin 200-dən çox obyektinə hücum edilib ki, bunların təxminən 60% regiondakı ABŞ bazalarına, 40% isə İsrail hədəflərinə yönəlib. İranın enerji infrastrukturu hədəfə alına bilər. Bunu İsrailin energetika naziri Eli Cohen deyib. Neft emalı zavodları və elektrik enerjisi istehsal edən stansiyalar potensial hədəflərdir. Cohen xəbərdarlığında qeyd edib. İsrail ordusu Tehrana son hücum dalğası zamanı İran İslam İnqilabı Keşikçiləri Korpusunun kosmik qüvvələrinin qərargahına və 50 sursat anbarından zərbə endirib. Bu barədə İsrail ordusunun məlumatında deyilir. İran hazırda hərbi münaqişənin başa çatması ilə bağlı şərtləri müzakirə etməyə hazır olmadığını bəyan edib. Bu barədə İranın Xarici İşlər naziri Abbas Əraqçi deyib. Nazir qeyd edib ki, Tehran hələlik müharibənin başa çatması ilə bağlı danışıqlar mərhələsinə çatmadığını hesab edir. Biz hələ bu məqama çatmamışıq, deyə Əraqçi münaqişənin hansı şərtlərlə bitə biləcəyi barədə suala cavab verərkən deyib. Onun sözlərinə görə, müharibə tam şəkildə başa çatmadan İran mübarizəni dayandırmaq niyyətində deyil. Əraqçi vurğulayıb ki, Tehran öz xalqı və təhlükəsizliyi naminə döyüşü davam etdirəcək. ABŞ prezidenti Donald Trump'ın hazırda İrana qarşı quru əməliyyatı keçirməyə planı yoxdur. Lakin bu variant tam istisna edilmir. Bu barədə Ağ Evin mətbuat katibi Karolina Leavitt deyib. Onun sözlərinə görə quru əməliyyatı hazırki planların tərkib hissəsi deyil. Bu, hazırki planımızın bir hissəsi deyil. Lakin prezident bütün variantları nəzərdən keçirməyə davam edir. ABŞ və İsrail İranın Xorrəmabad şəhərinə zərbə endirib. Bu barədə sosial mediada görüntülər yayılıb.
ABŞ və İsrail qüvvələrinin İranın paytaxtı Tehranda neft emalı müəssisələrinə zərbələrdən sonra yanan neft şəhərin küçələri boyunca axmağa başlayıb. Fransa prezidenti Emmanuel Macron və Azərbaycan prezidenti İlham Əliyev arasında telefon danışığı baş tutub. Telefon söhbətindən sonra Macron İlham Əliyevlə telefon danışığına dair X hesabında Azərbaycanca paylaşım edib. ABŞ və İsrailin Tehrana zərbələrindən sonra Tehran səmasını qara bulud bürüyüb. Bu barədə sosial mediada görüntülər yayılıb. İran səmasında Amerikanın B-2 Spirit strateji bombardımançı təyyarəsi müşahidə edilib. Bu barədə monitoring kanalları məlumat yayıb. B-2 Spirit çox məqsədli strateji bombardıman təyyarəsidir və həm adi, həm də nüvə silahı daşımaq qabiliyyətinə malikdir. Təyyarə radarlar tərəfindən demək olar ki, görünmür. B-2 Spirit düşmən ərazisində strateji hədəfləri vurmaq üçün sərbəst düşən aviabombalardan istifadə edə bilir. İran gəmiləri Çini tərk edərək Tehranın ballistik raket proqramı üçün lazım olan kimyəvi maddələri daşıyır. Bu barədə Washington Post qəzeti peyk görüntülərinə istinadən məlumat yayıb. Müvafiq olaraq 6500 və 14500 ədəd 20 futluq konteyner daşıya bilən Sahabdiz və Barzin gəmiləri Çinin cənub-şərq sahilindəki Gualan limanında lövbər salıb. Mütəxəssislər qeyd edir ki, Gualan İranın raket proqramı üçün lazım olan kimyəvi maddələrin yüklənməsi limanıdır. Bu addım Çinin xarici siyasətində əhəmiyyətli bir dəyişikliyin ola biləcəyini göstərir. Çünki Pekin əvvəllər yaxın şərqdə daxil olmaqla ABŞ ilə hər hansı bir qarşıdurmadan qaçmağa çalışıb. Gəmilərin İranın Bəndər Abbas limanına gedəcəyi gözlənilir. Rusiya müharibədə İrana kömək edir. Bunu Ukrayna prezidenti Vladimir Zelenski deyib. Onun sözlərinə görə, Ukrayna kəşfiyyatı artıq bəzi detal və texnologiyaların, o cümlədən dronlarla bağlı avadanlıqların ötürüldüyünü qeydə alıb. Bununla yanaşı, Zelenski qeyd edib ki, hazırda İran Ukraynaya zərbələr endirmək üçün Rusiyaya raket və digər silahlar vermir. Ukrayna yaxın şərqdəki tərəfdaşlarına İranın şahid dronlarına qarşı mübarizədə kömək etməyə hazırdır və lazım gəlsə bu məqsədlə ekspertlər göndərə bilər. ABŞ hökumət rəsmiləri İrana məxsus strateji neft ixrac terminalı olan Xark adasının ələ keçirilməsi imkanını müzakirə ediblər. Qeyd olunub ki, bu ada İranın xam neft ixracının təxminən 90%-ni idarə edir. Müzakirələr Xark adasının İranın neft ixrac infrastrukturu üçün strateji əhəmiyyətini və bunun qlobal neft bazarına potensial təsirini əks etdirir. Belə bir addım İranın neft ixracına ciddi təsir göstərə və iki ölkə arasında gərginliyi daha da artıra bilər. İranda bir nəfər üçün benzin kvotası aşağı endirilib. Bu haqda İran mediası məlumat yayıb. Qeyd olunub ki, ABŞ İsrail güclərinin Tehran və Əlborz şəhərlərində benzin zavodlarını hədəf almasından sonra yanacaq satışında məhdudiyyətlər tətbiq olunub. Yeni qərara görə Tehranda şəxsi kartlardan istifadə edən stansiyalarda yanacaq kvotası 30 litrdən 20 litrə endirilib. Birləşmiş Ərəb Əmirlikləri Müdafiə Nazirliyi ölkəni hədəfə almağa cəhd edən İran PUA-larının hava hücumundan müdafiə sistemləri tərəfindən aşkar olunaraq məhv edilməsini əks etdirən görüntüləri yayıb. Target destroy.